məni niyə blokat qısar? Mən onları görmək istəməyəndə bloka atıram. Uşaq deyə, 40 yaşında uşaq deyə. Yaramazlar belə yaramazlıq edirlər. Adə, ərimsən? Mən o sözü eşitsəm, mən gərək belə olum. Onların gözü çıxsın deyirəm. Mən düşünürəm ki, mən yaltaqlıq niyə edeyim ki, əgər bu səhvdirsə, bunu səhv deyə bilərəm. Bunu... Ulduzları qara-baqara izləyən Show News bu axşam saat 21:45-də.